Selamlarda hamsını tebrik ediyorum. Üretten, üretten tebrik ediyorum. Orman yıldır çadvarım ömür boyu. Çünkü kadınlar bizim dayağımızdır. Ben ne demiştim? Evet. Siz de ben ne demiştim? Kim ne demiştim? Ama söylerim de abası yoktu. Burada abası yoktu. Allah hamımızın canı sağ edersin. Allah bak, bak. Nətər deyim, bax bu məclisə gələnlərin, məclisə gələnlərin. Birinci bu Zahid Azad qardaşın onunla hamısının, olsun. Bura gələnlərin hamısının Allah canı sağ eləsin. Allah Teala hamınızın evinizdən, hamınızın qapınızdan, bacanızdan xoş qəbər eşitdik. Allah sizi min yaşasın. Allah Teala heç kimi, heç birinizi, heç birimizi elə bir arzunun ürəyində qoymasın. Hamımız, hamımız oğul toyu, qız toyu, nəvə toyu görür. Fani dünyada yaşayırıq. Demir ya dünya tut gedəcəyik. Ama göz tok gezmək yaxşı. Allah hamınızın canı sağ olsun. Bura gələnlərin də. Düz deyil, burada olanlar da var. Gedənlərin də var. Hamısının simasında. Allah Teala sizi, sizi həmişə bağlı eləsin. Allah Teala sizi. Bunların evi nasıl gedir? O qədər göz toğu eləsin ki, dünya gördüyünüz qədər. Qoruna and olsun. Bax, gələ deyirəm, Allah'a and olsun. Mən hamınıza onu arz edirəm. Məni istəyən olsa, istəməyən olsa. Allah hamınızın canı sağ eləsin. Amma hamınıza da göz dolu versin. Sağ olun, buna gəldiyiniz üçün təşəkkür edirəm. Sizin hamınıza can sağlığı həməşə bir işlərdə, bir işlərdə. Həməşə görüşün, inşallah. Sağ olun. Çok sağ ol Kaya, hoş geldin. Çok teşekkür ederim ve böyle bir yine senin de subay.